Kanal 13 internet televiziyasının həbsdə olan icraçı direktoru Əziz Orucovun səhətində problem yaranıb. Bu barədə jurnalistin həyat yoldaşı Lamiyə Orucova öz Facebook səhifəsində yazıb. Martın 29-da Əzizlə telefonla danışdım. Səhətində ciddi problem yaranıb. Ürəyinin ağrıları artıb. Bu da təzyiqinin qalxmasına səbəb olub. Bu azmış kimi ürəyində də problemlər yaranıb. Sol qolunda üyüşmələr olduğunu, döş qəfəsində kəskin küt ağrılarının artdığını dedi. Xahiş etdi ki, növbəti görüşdə ona lazım olan dərman preparatlarını gətirim deyə Lamiyə Orucova bildirdi. Penitensiar xidmət Orucovun səhəti ilə bağlı məlumata hələ ki münasibət bildirməyib.